Qədim küpə həkk olunmuş ad. 2012-ci ildə arxeoloji qazıntılar nəticəsində tapılmış 3 mil yaşı olan saxsı küpün qırıntıları arxeoloqların diqqətini cəlb etmişdi. Görəsən, nəyə görə bu tapıntı onlarda maraq oyatmışdı? Onların marağına səbəb olan bu qırıntılar yox, onların üstündəki hərflər idi. Arxeoloqlar qırıntıları birləşdirəndə bu qədim qabın üstündə Kana əlifbasında yazılmış yazını oxuya bildilər. Orada İşbal, Ben, Bey də yazılmışdı. Bu cümlə belə tərcümə olur. Bey doğulu İşbal. Arxeoloqlar qədim yazılarda bu ada birinci dəfə rast gəlirdilər. İşbal adının yazıldığı başqa bir yer müqəddəs kitabdır. Orada adı çəkilən İşbal, Tal Padşahının oğlu olub. Qazıntılarda iştirak edən professor Yosef Garfinkel deyir, maraqlı məqamdır ki, İşbal adı müqəddəs kitabda yalnız Davud Paşağın hakimiyyəti dövrünə təsadüf edir və hazırda tapılan qədim yazıda da eyni vəziyyət müşahidə olunur. Bəzi alimlər düşünür ki, bu ad yalnız o dövrdə istifadə olunub. Arxeoloji qazıntılar bir daha müqəddəs kitabın səhiyliyini təsdiq edir. Müqəddəs kitabın başqa bir ayəsində İşbal adı İşaboşet kimi verilib. Baal hissəci boşetlə əvəz olunub. Nə üçün? Alimlərin izahatına görə İşbal adı kənanilərin yağış Allahı kimi istifadə etdiyi Baalı xatırlatdığı üçün 2-ci İşmuel kitabının yazarı Baal istifadə etməmişdi. Amma Baal da Salnamələr kitabında rast gəlinir.